Salam dostlar. Bazar günü yayımladığımız Ermənistan xəbərlərini izləmisinizsə, deməli ötən həftə Ermənistanı bürüyən istefa dalğasından da xəbərdarsınız. Baş nazir Nikol Paşinyan ölkənin güc strukturlarına rəhbərlik edən şəxsləri vəzifələrindən uzaqlaşdırdı. Prosesin davam etmə ehtimalı var. Bəs növbəti hədəflər kimlərdir? Bu videoda ötən həftə yaşanan istefa dalğasının səbəblərini müəyyənləşdirməyə, eləcə də yeni hədəfləri aşkara çıxarmağa çalışacağıq. Əvvəlcə gəlin ötən həftə yaşanan istefa dalğasının xronikasına nəzər salaq. Ermənistan Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Artur Vanitsyanın istefa verəcəyi ilə bağlı xəbər yayıldı. Az sonra xəbər rəsmiləşdi. Vanitsyan mətbuat önünə çıxdı, istefa qərarının səbəblərindən danışdı. O dedi ki, indiki vəziyyətdə bu qərar ən düzgün addımdır. İl yarım ərzində ləyaqətlə xidmət göstərmişəm. Fəaliyyətim bir prinsipə, zabit şərəfinə söykənib. Paşinyanla fikir ayrılıqlarının olması ilə bağlı yayılan məlumatlara münasibət bildirən Artur Vanitsyan bunu təkzib etməyib və fikir ayrılıqlarının olduğunu deyib. Bununla bağlı sual Paşinyana da ünvanlansa da, baş nazir artıq Vanitsyan dövlət məmuru deyil, nə istəyir deyə bilər sözləri ilə məsələyə münasibət bildirməkdən boyun qaçırıb. Nikol Paşinyan Amerika səfəri vaxtı keçirdiyi mətbuat konferansında Vanitsyanın istefadan sonra dərc etdirdiyi açıqlamaya münasibət bildirib. Vanitsyanın açıqlamasından qəzəblənən Paşinyan, belə çıxışlar zabitə yaraşmaz, o bununla paqonlarını zibil qutusuna atdı deyib. Artur Vanitsyan Paşinyanın bu fikrinə Hraparak nəşrinə müsahibəsində cavab verib. Görünür, Paşinyan bilmir ki, sülh şəraitində o, Ali Baş Komandan statusu daşımır. Kimin və nəyin zibil qutusunda yekunlaşacağını vaxt göstərəcək. Müsahibənin digər hissəsində Vanitsyan deyib. İstefamdan sonra Paşinyan yanıma adamlar göndərdi ki, bir müddət susun. Amma özü razılaşmanı pozdu və populist açıqlamalarına davam etdi. Paşinyan söz deyəndə onun nəticələri barədə düşünmür. O çıxışlarında yalnız insanlara ani təsir etməyə çalışır. Bizimlə olmayan xaindir şüarı ilə hara qədər getmək olar? Göründüyü kimi Vanitsyanla Paşinyan arasında münasibətlər çox gərgindir. Bəs necə oldu ki, Paşinyan birdən-birə Vanitsyanla vidalaşmaq qərarına gəldi? Onlar arasında münasibət belə bir vəziyyətə gəlib çıxdı. Üç mümkün variantı nəzərdən keçirək. Təqribən bir il öncə Artur Vanitsyanla xüsusi istintaq xidmətinin direktoru Saçun Xaçatryan arasında qalmaqallı telefon danışığının səssiyası yayıldı. İstefa ilə bağlı xəbərlər yayılan kimi ilk yada düşən versiya bu səssiyası ilə bağlıydı. Ancaq bu məsələnin üzərindən çox vaxt keçib. Yəni, Vanitsyanın istefasının səbəbi budursa, bu qərar çoxdan verilməli idi. Deməli, səbəb başqadır. Digər versiya Dövlət Nəzarəti Xidmətinin sabiq rəhbəri David Sanasaryanla bağlıdır. Cari ilin əvvəllərində Sanasaryan ətrafında qalmaqallar baş qaldırmışdı. Paşinyanın ən yaxın adamlarından hesab olunan Sanasaryanın adı vəzifədən sui-istifadədə hallanırdı. Buna görə Paşinyan onun səlahiyyətlərini əlindən almağa məcbur oldu. Sanasaryanın vəzifədən sui-istifadə etməsi ilə bağlı faktı Milli Təhlükəsizlik Xidməti, yəni Artur Vanitsyanın rəhbərliyi etdiyi təşkilat üzə çıxarmışdı. İndi Paşinyan buna görə Vanitsyanı cəzalandırır, bununla bağlı dəqiq nəsə demək çətindir. Amma versiyanı təkzib etmək olmaz. Nəhayət sonuncu versiya. Vanitsyan istefası ilə bağlı açıqlamasında zabit şərəfindən danışıb. Görünür, o prinsiplərini qorumaq üçün belə bir addım atıb. Hər halda özü belə deyir. Bəs onun zabit şərəfinə zidd olan nə idi? Güman etmək olar ki, Vanitsyan Paşinyanın bəzi istəklərinə qarşı çıxıb. Xüsusilə Vanitsyan korrupsiya ilə mübarizə adı altında həyata keçirilən təqiblərlə razılaşa bilməyib. Buna görə Vanitsyana da təzyiqlər olub. Yəni, Paşinyanla Vanitsyan arasında böyük fikir ayrılıqları yaşanıb. Mənim üçün sonuncu versiya daha tutarlıdır. Çünki Paşinyan hakimiyyətə gələndən onun mübarizə metodunu müşahidə etmişik. Və belə nəticəyə gəlmək olar ki, o hər şeyi özü bildiyi kimi etmək fikrindədir. Vanitsyan da son müsahibəsində Paşinyanı bizdən olmayan xaindir şüarına görə tənqid edib. Bu xarakter əksər hallarda Paşinyana qarşı narazılığa gətirib çıxarır. Narazılıqlar bəzən dövlət strukturlarında, hətta onun yaxın silahdaşlarının arasında da nəzərə çarpır. Paşinyanın parlamentdəki fraksiyası mənim addımım üzvləri arasında fikir ayrılıqlarından dəfələrlə danışmışıq. Bu fikir ayrılıqları nəticə etibarilə Paşinyanın hakimiyyətinin zəifləməsinə səbəb olur. Paşinyan isə çıxış yolunu onun fikri ilə razılaşmayanları istefaya göndərməkdə görür. Digər maraqlı məqam ondan ibarətdir ki, Vanitsyanın istefasından sonra müxalifətdən ona dəstək gəlib. Məsələn, Hayastan Fondunun keçmiş direktoru Ara Vardanyan deyib ki, Vanitsyan yüksək səviyyəli peşəkardır və o indiki Ermənistan hakimiyyəti ilə işləyə bilməz. Vanitsyanın Serj Sarkisyanın kürəkəni.
Ötən həftə haqqında danışdığımız Mikail Minasyanla da əlaqələrinin olduğunu deyirlər. Ümumiyyətlə, Vanesyanın sabiq hakimiyyətin bir çox üzvü ilə yaxşı münasibətləri var. Ola bilsin, Vanesyan Paşinyanın müxalifətə qarşı olan təqibləri ilə razılaşa bilməyib və Paşinyanla fikir ayrılıqları da buradan başlayıb. Hər halda bugün Vanesyan Paşinyanın komandasında deyil və ona qarşı sərt mövqe sərgiləməkdədir. Onun istifadan sonra müxalifətə yaxınlaşacağı ehtimalı var. Hər nə qədər özü bunu inkar etsə də, davam edən proseslərin yekununda Vanesyanı müxalifətin yanında görə bilərik. Artur Vanesyan həm də Ermənistan Futbol Federasiyasının rəhbəri idi. O hələ ki, bu vəzifəsini icra edəcək. Ötən həftə istifaya göndərilənlərdən biri də Ermənistanın polis rəisi Valeri Asipyan idi. Asipyan istifadan dərhal sonra Paşinyanın müşaviri təyin olundu. Amma faktiki olaraq Asipyan əvvəlki sərbəstliyini itirdi və birbaşa Paşinyana tabi oldu. Deməli, Paşinyan polis rəisinin də fəaliyyətindən narahat idi. Asipyan 2018-ci ilin aprelində Ermənistandakı məxməri inqilab vaxtı İravan polisinin rəis müavini vəzifəsinə icra edirdi. Həmin vaxt meydanda Paşinyanla müzakirələr aparan şəxs də Asipyan idi və Paşinyan Serj Sarkisyanın devrilməsindən dərhal sonra onu polis rəisi vəzifəsinə təyin etmişdi. Erməni mətbuatının yazdığına görə Asipyan Paşinyanın tələbini yerinə yetirməkdən boyun qaçırıb. Paşinyan Asipyandan Amulsar Qızıl Yatağının işlənməsinə mani olan aksiyanı dağıtmağı tələb edib. Asipyan da aksiyanı dağıtmayıb. Polis rəisi vəzifəsinə müvəqqəti təyin olunan Arman Sarkisyanın bunu edib etməyəcəyini isə vaxt göstərəcək. Asipyanın təkcə Amulsar məsələsinə görə vəzifədən uzaqlaşdırılmasına inanmaq sadəlövhlük olardı. Görünür, onun da Paşinyanla böyük problemləri olub. İstifasının ardından mətbuata açıqlama verən Asipyanın Paşinyandan başqa hər kəsə təşəkkür etməsi də diqqətdən yayınmayıb. Ermənistan baş nazirinin qərargah rəisi Eduard Ağacanyan istifalar barəsində danışarkən bu qərarların Paşinyan tərəfindən qəbul olunduğunu bildirib və səbəb kimi Paşinyanın Vanesyan və Asipyanın işindən razı qalmamasını göstərib. Keçən həftə yaşanan daha bir mühüm hadisə Ermənistan Konstitusiya Məhkəməsinin sədri Hrair Tovmasyanla bağlı olub. Ermənistan parlamenti onun səlahiyyətlərinin əlindən alınması prosesinə başlayıb. Bu məsələdə əsas təşəbbüskar Paşinyanın Mənim Adımın fraksiyası olub. Növbəti hədəf isə Müdafiə Naziri David Tonoyandır. Bu barədə erməni mətbuatı yazır. Tonoyan yayılan xəbərlərə münasibət bildirərkən Paşinyanla heç bir probleminin olmadığını və işinə davam edəcəyini bildirib. Yəqin ki, yaxın günlərdə Tonoyan məsələsinə də aydınlıq gələcək. Bəs nə baş verir? Paşinyan məhkəmə sisteminə qarşı mübarizəni yekunlaşdırmamış, niyə güc strukturlarında da dəyişikliklərə gedir? Məhkəmə strukturundakı dəyişikliklərin səbəbi açıq idi. Paşinyan deyirdi ki, köhnə hakimiyyətin güclü fərdlərini həbs etməklə bağlı qərarlar çıxarmalısınız və bununla da onları zəiflətməlisiniz. Bu, hakimiyyətdə möhkəmlənmək üçün atılmış addım idi. İndi yaşanan proseslər də əslində bu məqsədə xidmət edir. Müxalifət tədricən güclənir və təşkilatlanır. Əks inqilaba hazırlaşır. Digər tərəfdən, gələn il Qarabağdakı qondarma rejimin yeni rəhbəri müəyyənləşməlidir. Paşinyan indidən bu proseslərə hazırlaşır. Müxalifətlə hər hansısa şəkildə əlaqəsi olan, xüsusilə yaşlı fiqurları və onun fikirləri ilə razılaşmayanları cəzalandırır. Onların yerinə daha cavan və etibarlı şəxsləri gətirir. Bununla da müxalifət tərəfindən həyata keçiriləcək proseslərin qarşısını almağa ümid edir. Digər tərəfdən Paşinyan Qarabağdakı tanınmayan seçkilərin qarşıdurmalarla yadda qalacağına əmindir. İndiyədək ona qarşı ən sərt fikirləri səsləndirən, onunla heç bir məsələdə razılığa gəlməyən Vitali Balasanyan qondarma rejimin rəhbəri vəzifəsinə namizədlərdəndir. O hakimiyyətə gəlsə, Paşinyanla Qarabağdakı qondarma rejim arasında yaşanacaq hadisələri təsəvvür etmək çətin deyil. Buna görə də Paşinyan Sasnatsrer kimi radikal qruplaşma ilə əməkdaşlığa başladı. Ermənistan tarixində yalnız terror hadisələri və radikal çıxışlarla yadda qalan və Paşinyan hakimiyyətə gələndən sonra siyasi partiya statusu daşımağa başlayan Sasnatsrerin köməyi Paşinyan üçün Qarabağdakı proseslərə nəzarət etmək baxımından vacibdir. Sasnatsrerin lideri Jiray Sefilyanla görüşdə də çox güman ki, əsas müzakirələrdən biri Qarabağda keçiriləcək seçkilər olub. Paşinyanın bu seçkiləri uduzmaq fikri yoxdur və bugün Ermənistanın siyasi mühitində yaşanan hadisələr birbaşa və ya dolayı yolla həmin seçkilərə hazırlıq xarakteri daşıyır. Belə dostlar, Ermənistandakı siyasi proseslər hər gün bir az da maraqlı olur. Proseslərdən xəbərdar olmaq üçün hər bazar günü Ermənistan xəbərləri rubrikasından paylaşdığımız videonu izləməyi unutmayın. Növbəti mövzuda görüşəcəyik. Hələlik.